kitap mütalaa edildim. Emsal ve Hikam İmam-ı Kazım Emsal. Acemi biraz dikkatli olaq, çok vaxtı uzatmayacağım. Deməli, İmam Musa Kazım Aleyhisselam'la olan hikmətli sözler veya misallar. İmam misallar çekir. O misalları kitablardan ulamalar cəm ediblər, bir kitaba yığır. Deməli, misalların özünə də baxanda, imamın çektiği misallara baxanda ya Quran ayəsidir, ya da ki hədislərdir, amma başqa kəlmə ilə. Eyni hələ təqribən Quran ayəsi və yaxud hədis hesab eləmək olar. İmamın elmi haqqında həmən bu misal böyük bir həqiqəti açıqlayır. Mən sadəcə olaraq nə edirəm? Quranla həmən bu oxuyacağım imamın belə deyək, bir dəstə ilə imam arasında olan söhbəti Quranla bir yerə cəm eləyəcək. Görək nə olur? Salavat zikr edin. Allahumma salli ala Muhammad və ali Muhammad. İmam Musa Kazım Aleyhisselam'la İbn Əbi Həmzə nəql edir. Buyurur ki, İmam Musa Kazım Aleyhisselam'ın yanındaydım və dəxələ əleyhi xəlatını məmlukə. 30 nəfər qul imamın yanına daxil olur, Həbəşdən, yəni qara dərli 30 nəfər idxal olunur imamın yanına. Onlardan bir nəfər öz dilində imamla başlayır danışmağa və hədisdə də gəlir ki, fəəcabə Musa əleyhissalam bir lügət. İmam Musa Kazım əleyhissalam da o şəxsin dilində cavab verir. Fətəəccəbə. Həmən şəxs və ətrafında olan 29 nəfər hamısı təəccüblənir ki, axı bu bizim dilimizdə bizdən də daha yüksək səviyyədə bəlağətlə, fəsahətlə, ədəblə danışdı. Adətən, məsələn, belə bir şey deyində, bax, məscid əhlindən Quran oxuyanlar var. Sərhəddən keçən, məsələn, 100 ərəb. Onun 99-u, belə deyə, biraz rəqəmi yaxşı götürək, 95-i Quranı üzündən oxuya bilmir. Amma bizim məscid əhli Quranı üzündən neyə bilir, rahat səlis oxuya bilir. Ərəb olmaq, Quran oxumağı bacarmaq demək deyil. Baxmır o ərəb, onun dilidir, Quran da ərəb dilindədir, amma Quranı üzündən neyə bilmir, oxuya bilmir. Yəni, mən bunun şahidiyəm. Ərəb ölkəsində də görmüşəm, Əcəm ölkəsində də görmüşəm ki, ərəb Quranın qiraətinin təhsilini görməsə, bu Quranı üzündən oxuya bilməyəcək. Yəni, ərəb olmaq, ərəb dilini bilmək, Quranı bilmək deyil. Xülasə, yəni, ərəb özü təəccüblənər ki, mən ərəbəm Quranı oxuya bilmirəm, amma bu Azərbaycanlıdır, Quranı məndən yaxşı neynir, oxuyur. Niyə? Çünki onun təlimidir. Xülasə, bu 30 nəfər təəccüblənir ki, imam bunların dilində necə danışdır. Deməli, İmam Musa Kazım Aleyhisselam buyurur ki, onun öz dilində ona deyir ki, mən sənə bir miqdar pul verəcəm. Və həmən o puldan da hər yanında verirsə, 30 dirhəm verirsən. Hamısı çıxırlar, biri digərinə tərcümlə deyirlər ki, bu bizim dilimizdə afsah minnə bir lügətinə. Bizim dilimizdə bizdən yaxşı danışır. Hadihi ni'metullahi aleyhi ve Allah'ın bir nimet. Şimdi bunlar çıkıp gittiler. Hadi Ümer Ali İbn Ali Hemze deyir ki, geldim imamın yanına. İmama dedim ki, Peygamber evladı gördüm seni. Bu Həbəş əhliyle öz dillerinde de danışırsan. İmam dedi, bəli. Deyir, axı sen ona ne emr eder? Onu ben başa düşmedim. İmam deyir ki, mən ona dedim ki, səni bu cənin üzərində vəsi qərar verirəm və hər ay bu şəxslərə 30 dirhəm pul verirsən. Belə bir imam tövsiyə edir. Və müəyyən kəlmələrin özümüzə adiyyatı yoxdur.
Mövzumuza aid olan hissə budur. Əli ibn Əbi Həmzə imamla danışır və təəccübdən təəccüb əlamətləri bu şəxsin üzündədir. İmam deyir, لعلك عجبت من كلامي إياهم بالحبشة. Onların dilində danışmağından təəccüblənirsən, İmam Rabiə. Qultu eyvallah, bəli, ki sən axı orada olmamsan, kimdənsə onların dinin təlimin, məsələn, kursa gedəsən, müəllim yanında oxuyasan, belə bir şeylərin heç biri olmadan sən onların dilində necə danışırsan, İmam buyurur ki, لا تعجب. فما خفي من امر اعجب. Bu sən gördüyün təəccüblü deyil, buna təəccüblənmə. Sən bilmədiyin, görmədiyin daha təəccüblüdür. Yəni bəzi şeylər var ki, mən onları izhar eləməmişəm. O izhar eləmədiyin bu gördüyündən nədir? Daha çox təəccüb doğurar sənin üçün. Məllədi səmi'təhu minni, o miqdar ki sən məndən eşitdin, yəni onların dinində danışmağımı, mövzumuza aid olan hissə bu sətir. İlla kətair əxədə bil min qarihi minəl məhri qatra. Bir quş dənizdən bir damcı götürür. Allahu Ekber. Bir mənim ki bunlarla ki rahat öz dillərində danışdım, belə deyək, elə bir quş dənizdən bir damcı su götürür, gedir. Buna bənzəyir. İndi bu məsələni imam misalını çəkdi, bu ərəb dilində misaldır. Adətən şəxs o bacardığının hamısını nümayiş etdirməyəndə, təkrar edir, şəxs bacardığının hamısını nümayiş etdirməyəndə, cürcü bir miqdar bacarığından göstərəndə kimlərsə təəccüblənərsə, onda ərəb belə bir misal çəkər ki, quş dənizdən bir damcı götürüb, yəni gördüyüm bir damcıdır. İndi Quran-ı Kərimdə həmən bu mövzuya aid nə var? Salavat zikrini Peyğəmbər. Allahumma səllə ələ Muhammed. Deməli, 104-cü ayədən ta 109-a qədər məzmun çatdıracaq sizə. Allah Taala buyurur, Həl nünəbbiukum bil əxsərinə əmalən. Deməli, əməllərini xəsarətə mübtəla edən, əməlləri puç olanlarla sizə danışırlar. Əlləzi dallə səyyuhum fil həyəti dünyə və hum yəhsibunə ənəhum yüksinunə sun'a. Bir onlar güman edirlər ki, yaxşı iş görürlər. Amma əslində nədir? Onlar düz iş görmürlər. Yəni, özü şəxs hesab edir ki, attığım attım düzdür, mən düz iş görürəm. Amma həqiqətdə isə onun bu əməli nədir? Puçdur. Dallə səyyum. Deməli, ulaikəlləzine kəfəru və əyəti rabbihim və liqayi. Deməli, ahirəti və axirətdən öncə olan şeylərə küfr eləmək. Deməli, ayə çox yığcandır, amma işarəsi dərindir. Liqa rəbbihi, insan dünyasını dəyişəndən bərzər filan ta qiyamət gününə qədər və qiyamət günündən sonra. O daxildir liqa rəbbihinin içinə. Amma ayatihi, o ölümdən qabaq olandır. Ayat, peyğəmbərlər, ayat, imamlar, ayat, möcüzələr, ayat Allaha işarə edən hər bir şey. Bunlara deyilir ayat. Həmən bu ayata kimsə küfr eləyərsə, küfr eləmənin mənası ələ salmaq, qəbul etməmək, yüngül saymaq. Bunlar hamısı daxildir bu kəlmənin içinə. Belə olsa nə olacaq? Fəhəbitət əmələhum. Onların əməlləri puçdur və qiyamət günü onların zərrə qədər çəkisi olmayacaq. La nudillu lahum yawmal qiyamati vəzna. Onların cəzası filandır, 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 filandır. Gəlirik mövzumuza aid olan hissəyə. Qul, lau kanəl bəhru midada. Quran ayəsi. Əgər dəniz nə olan mürəkkəb. Li kəlimati rabbi. Allahın kəlmələri üçün. Lənəfidəl bəhru,
dəniz mürəkkəb olaraq tükənər, bitər, qəblə əntən fədə kəlimət Rabbi, Allahın kəlmələri bitməzdən öncə. Lovcina bilislihi mədədə, dənizlərə əlavə dənizlər də qoşub mürəkkəb eləsək, onlar tükənər, bitər, amma Allahın kəlməsi nədir? Bitməz. Allahın kəlməsi nədir? Elm. İsa nədir? İsa kəlimətullah. Quran ayəsində İsa əleyhissalam Allahın neydi? İndi İsa kəlimətullah deyil, Muhammed kəlimətullah. Allahumma salli ala Muhammed və ali Muhammed. Bütün məsumlar hamısı kəlimətullahdır. Musadır kəlimətullah. Bütün məsumlar hamısı nədir? Kəlimətullah sayılır. Kəlimətullah bitməz, dənizlər neyə? Bitər. Bu nəyə işarədir? Davamiyyətə. Qiyamət gününə qədər Allah kəlməsi nə olacaq? Davam eləyəcək. Kəlmə olaraq da, məsum olaraq da. Deməli, imam deyəndə ki, məndən gördüyün dənizdən bir damcıdır, quş götürmüşdür. Həmən elə bu Quran ayəsinin, belə dedi, pulun başqa bir üzü. Həmən puldur. Onun sağ üzü də, sol üzü də o pulun neydir? Hələ özüdür. Deməli, Allahın kəlməsi məsumdur, Allahın kəlməsi Qurandır. Yəni, belə dedi, Quran və Əhl-i Beyt Allahın nəyi sayılır? Kəlməsi sayılır. Allahın kəlməsi bitməz, dənizlər nə olar? Bitər, tükənər. İndi imam deyəndə ki, sən məndən gördüyün bir damcıdır, hələ sən məndən görmədiyin şeylər var, görsəydin daha çox təəccüblənərdin. Hələ bu Quran ayəsinin neyidir? Təfsiri, izahıdır ki, imam buyurur ki, biz Allahın neyi, kəlmələri, dənizlər bitər, görünən imamlardan görünən işlər bu qədər ki, bizə çatıb, onlar nə sayılır? Damcı sayılır. İmamlarımız onların Allaha bəxş elədiyi lütfi hələ də izhar eləməyiblər. Allaha and verir İzzət Cəlalına xatir, bizləri